Az əvvəl Ermənistanın baş naziri Nikol Paşinyan ölkədə hərbi çevrilişə cəhd olunduğunu açıqlamışdı. Buna görə də Paşinyan tərəfdarlarını hökumət evinin ətrafına toplanmağa səsləyərək xalqa müraciət edəcəyini açıqladı. Ardınca isə Silahlı Qüvvələri Baş Qərargahı bəyanat yayaraq mövcud hakimiyyət orqanlarının səriştəsiz idarə olunması və xarici siyasətdəki ciddi səhvlərdə ittiham etdi. Paşinyan isə dərhal Silahlı Qüvvələrin Baş Qərargahının rəisi Onik Qasparyanı istefaya göndərib. Canlı yayın vasitəsilə xalqa müraciət edən Paşinyan deyib ki, vəziyyət çox çətindir. Baş qərargah rəisinin və onun birinci müavininin vəzifəsindən kənarlaşdırılması barədə qərar verdiyimi bilirsiniz. Bu qərarların səbəbini meydanda açıqlayacağam. İndi ən vacib vəzifə vətəndaş və xalq hakimiyyətini qorumaqdır deyə baş nazir əlavə edib.